Eminim bıhlı heyvana. Sokul canlı kustu mandalinden. Bunun tadı başka diye başka. Gel. Gel emeği bananı. Eğri, üğrü, cürbezü. Daha neler yok neler. Ezilmiş ezgiller. Tadı başka da bunun tadı. Gel. Gel görme bura. Sen neresin ha burada? Ha, bunun maşınına zadına bak. Ay kişi. Ha, bir dakika diyen görüm ha. Bir dakika diyen görüm ha. Sen bəs bizden 25 illik kredite ev götürende, onun pulunu getirip vermeyen de bilmirdin ki Şəminin köşü gelip sen tapacak yerin dibinden de olsa. Ha, bir daha hiss edinmirəm. Bir daha el vur mənə bak. Yanıram kızdırmadan. Ben de size əziyyət çekirəm. Kurban olum. Ne edeyim? Əziyyət çekirəm. Ki, bize gelmeye kızdırma ne de? Yalandan kızdırma. Kızdırma var sen gel. Yanıram. El vur bak. Yanıram. İçerim yanıram. İçerim. Köşü. Bunu zəhmət olmasa xalq təbabətiylə özün bilirsən nə tər etmək lazımdır. Ya vurma vurma! Vurma ben durma! Aşağı vurma ben okuyacağım sana! Sen al! Sus! Ayy! Ayy! Sus! Ayy! Koşu! Ayy! Ayy! Bal! Bütün yorgunluğum çıktı. Ala bunun elinde ne var ala? Şoşu terapi ya! Tutar ha bu şirinliklerini. Ay şirin! Sen de görün bizim pulu niye getirip çıkartmışsan? Ha dengi gidiyor ki de dengi. Ben bu maşınla, bilsen ki benim vurtuz bir tane maşınım var. Ben bu maşınla neler neler yapmışım. Ha ne inirsen bak neler yapmışım. Taksi sürmüşüm, sürmüşüm. Meyve satmışım, satmışım. Kazanırım da okulda. Ne bileyim, gelin maşınlamışım, meydi maşınlamışım. Bir de iki de külü tutmuşum. Biri meyhti, biri gelin. Bu. Ha, meydi sallattım buradan ayaklanan şahı. Gelin de sağda. Apardım, çürtüm arasını bir yere. Ne inip dolandıram da. Sonra bu oğlanlar yoktu amışaklar. İndi haqsa buzat söhbətdən alanda bir sağa yanlış verir. Hədi yaxşı görmə kimə kələk gəlirsən ha sən burada? Biz sənin üçün uşağıq, biz sənin üçün körpəyik nəyə? Kimə gəlirsən? Pulan ha? El eləmə, səni tutumdan şampan butulkasından təpənə təpənə qoyun ha. Pulu da gəl. Gəl, gəl. Şəmil, qurban olam. Mənə inanmırsan. Yanıram, bu da bax, yanıram. Hədi yaxşı görəb. Bütün day, bütün hamının mənə borcu var. Ha, kim? Kimin? Kimin borcu var? Dünən biri gəlib ki Qaynatamla nəhdə məcqimişi, kim qudursa meymun olacaq, meymun. 5 kilo banan aldı, apadırıq onu gətirdi. O gün də biri gəlir, deyir 2 kilo qoz ver, 2 kilo fındıq. Geyirəm balayına, o qıran gedib, bilmirəm yiyib qozdan fındıqdan, nəyin çıxadıb, dərmi, yoxdur. Mənə burada nağıl danışma, mənə də şöşü deyərlər ha. El eləmə səni bu saat bu meyvələrin hamısını yedirsin. Sən adamı da banan verim yiyir. Çıx qabağımıza gedir. Hala, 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 Gedirəm işverənliyə deyirəm, nə bilim, kimi sənə üzrə dururam, kimi sənə evini yıxıram, ailəsini yıxıram. Dəni qaydınlar eləyirəm, satqınlıq, özü bazaramdır, bazaramdır mən burada, nə istənə deyirəm. Keçən dəqə yadına düşüb, Şəmiyyə ilə apardıq səni meşəyə, başıvı qırxdıq, ikimiz də sənin başıva su döktüyə. Yadıma salma, yadıma salma, yadıma salma, eləmə, ala eləmə, buna bak, bunun burnunda çıxanına bak, mənə oxşu, ala eləmə. Armudu stəkən zat lazım olacaq bizə. Adam onu say içirir misin bu qonaqarma? Ha, adama, adama pul atanda görsən nədir konfiskabat eləyirlər bilirəm lakin. Az danış ha. Bir aya, nə ola eləmir? Qaytarın dala. Nə ola eləmir, nə ola? Mən üstə pul verənə. Ne? Bu ev hepsi mənimdir. Kıvaytınan! Kıvaytınan! Katıla katıla bir sözünü geçireme dukarına.